Biz çoxumuz həyatımızı qorxu içində yaşayırıq. Hərdən elə olmayan hadisələrdən qorxuruq. Hansılar ki, bəlkə heç olmayacaq. Dəyişikliklərdən, yeniliklərdən qorxuruq. Birdən heç nə alınmayacaq ya daha da pis olacaq hər şey. Qocalıqdan qorxu, yalnız qalmaqdan qorxuruq. Qorxuruq ki, heç kimə lazım deyilik. Dünya üçün heç bir xeyrimiz yoxdur. Və heç kimi maraqlandırmır ki, biz nəyi demək istəyirik. Qorxuruq ki, yenə bizi yalnızlığa buraxacaqlar, alçaldacaqlar və yenidən insanlara güvənməyi öyrənməli olacaq. Uğursuz olmaqdan qorxuruq. Qorxuruq ki, yenidən ümidlər axtarmalı olacaq. Ancaq bütün bu qorxular axı real deyillər. Bunlar hamısı ancaq bizim fikirlərimizdə olanlardır. Gələcəyimizi bilməməyimizdən yaranan fikirlər. Bu ancaq bizim fikirlərimiz nəticəsində yaranan bir məhsuldur. Hansı ki, biz hələ baş verməyənlər qarşısında artıq qorxuruq. Qorxular bizim öz seçməmizdir. Qorxu insanda ola biləcək ən pis xəstəlikdir. Qorxu arzularımızı, ümidlərimizi məhv edir. Qorxu insanları zəhərləyir. O bizi böyük addımlar atmağa qoymur. Əslində, özümüz öz içimizdə bilirik ki, biz uğur qazana bilərik. Ancaq qorxu qoymur o addım atmağa və sonunda qorxular insanlardan daha güclü olur. Qorxularımız arzularımızdan daha güclü olur. Sən səhvlər etmək istəmirsən. Sən bir adamın ya kimlərinsə xoşuna gəlmək istəyirsən. Sən istəyirsən ki, elədiyin bütün işlər bir dəfədən uğurlu olsun, mükəmməl olsun. Bu belə olmur çox zaman. Səhvlərin olacaq. Sən kiminsə xətrinə dəyəcəksən. Elə insanlar olacaq ki, hansılar səninlə razı olmayacaqlar. Hansılar ki, səni qınayacaqlar, kritika edəcəklər. Bəlkə hətta düşmən belə olacaqlar səninlə. Və bunların hamısı sən nələrisə etmək istəyəndə, irəli addım atanda olacaq. Özündən soruş gör, hələ nə zamana kimi qorxuların sənə qalib gələcək. Bunlar axı yalandır, bir illüziyadır. Hamısını elə özümüz yaratmışıq. Biraz fikirləş gör, qorxuların sənin həyatından çıxsa necə olardı həyatın? Gələcəyin necə olar? Əgər qorxularına baxmayaraq bütün çətinlikləri keçib, çox istədiyini əldə edə bilsən, bunun bizə nə müsbət effekti var axı qorxularımızın bizi geri saxlamasında? İstəklərimizi edə bilmiriksə, bunun nə xeyri var həyatımızda? Nələr isə dəyişməkdən qorxursansa, qorxunun nə xeyri var həyatına? İndi dön və həyatına bax. Əldə etdiklərin və itirdiklərin bunlar hamısı sənin istəyinlə olub. Bunlar hamısı bilirsən nəyin nəticəsidir? Sənin seçimlərinin, sənin fikirlərinin, sənin həyat tərzinin. İndi özündən soruş gör, hər nə etmisənsə, bunları bəyənirsən, hər şeydən razısan, istəklərin bunlardır, ya nələrisə daha yaxşı etmək istəyirsən, dəyişmək istəyirsən. İnanırsan ki, bundan daha yaxşısına, daha çoxuna layiqsən. İnanırsan ki, hələ həyatında nələrisə etmək, nail olmaq istəyirsən. O zaman özünü ən çox qorxudan qorumalısan. Qoyma ki, o sənin fikirlərinə gəlsin. Elə şərait yarat ki, hərəkət etməkdən başqa seçimin olmasın. Sadəcə addımını at. Hər bir insanın nələrsə qarşısında qorxusu var. Hamımız nələrdənsə qorxuruq. Hamımız. Amma sən bilirsən axı, sən 100% bilirsən ki, istədiyin kimi yaşamağı qazanmaq üçün gərək başlayasın o istədiyinə doğru addım atmağa. İstədiyin, sevdiyin hərəkətləri edəsən. Kim olmaq istəyirsənsə ona çevrilməlisən. O qorxunun gözlərinə bax. Ondan qaçma. Ya arzularınla yaşayacaqsan, ya qorxularınla. Sən ona qalib gələcəksən. Cəsarətini topla. Həyat sənə nə çətinliklər versə də, çıxışı görünməyən seçimlər olsa da, qorxmadan davam elə istədiyin yolu. Özünü ələ al. Və başla hərəkət etməyə. Sonunda nəyi istəyirsənsə onu əldə et. Arxandakı körpüləri yandır. Ətrafa və ayağının altına baxmaqdan dayan artıq. Sənin məqsədin qarşındadır və ancaq qarşındadır. Qorxularınla döyüş. Olmaq istədiyin biri ol. Uğurlu, cəsarətli, xoşbəxt. Qorxularından qaçırsansa, demək heç yaşamırsan. Başla yaşamağa. Həyat bir dənədir və sənin canın bir dənədir. Qorxuna qalib gəl.